Salam, bugün yeni ilə özəl tort rulet resepti bölüşürəm. Bisküvit üçün yumurta sarılarının üzərinə ümumi şəkər tozunun az hissəsini əlavə edib qarışdıraq. Ardınca bitki yağı və ilıq süd əlavə edək. Sonda üzərinə unu əliyib qabartma tozu və vanil əlavə edib qarışdıraq. Yumurta ağlarını şəkər tozunun qalan hissəsi ilə ağarana dək çırpıb digər kütürə ilə birləşdirək. Formaya əlavə edib bərabər yayaq. Öncədən 180 dərəcə isidilmiş sobanın alt üst rejimində 15 dəqiqə bişirək. Krem üçün qazana yumurta sarısı, şəkər tozu, qatılaşdırılmış süd və adi süd əlavə edib qarışdıraq. Sonda vanilin və qarğıdalı nişastası əlavə edib dayanmadan qarışdıraraq qatılaşana dək bişirək. Üzərini örtüb tam soyudaq. Daha sonra mikserlə bir az çırpıb yumşaq kərəyağı əlavə edək. Tək tərkibli kütlü almana dək qarışdıraq. Albalılı qurd üçün albalı və şəkər tozunu qaynadaq. Qarğıdalı nişastası və limon şirəsi əlavə edib şirəsi qatılaşana dək təqribən 1 dəqiqə bişirək. Daha sonra blenderdən keçirib soyudaq. Bisküvit hazırdır. 5 eyni dilimə bölək. Şirə ilə, yəni şəkər tozu və qaynar su qarışımı ilə biraz isladıb, albalılı qurdu üzərinə əlavə edib hər tərəfinə bərabər yayaq. Daha sonra kremi əlavə edib səliqə ilə yayaq ki, qırmızı kütürə ilə rəngi qarışmasın. Birinci hissəni rulet şəklində büküb boşqabın mərkəzinə yerləşdirək. Digərlərini isə gördüyünüz formada ətrafına doluyaq. Kənarlarını krem, üzərini isə moruq və rozmarinlə bəzəyib dərhal heç dincəltmədən dilimlədim. Ona baxmayaraq pambıq kimidir. Bəyəndinizsə yaddaşa verib hazırlayın.